Salam hörmətli Azərbaycan xalqım. Yəni burada sizə müraciət edib sual vermək istəyirəm. Azərbaycan sizə nə edib, nə edib? Hər bir kəs buna baxan, bax sənə Azərbaycan nə edib? Yəni uşaq pulu veribmi? Yəni necə deyərlər, qazilərin həyat rifahını düzəldibmi? Şəhid ailələrinə hansı yardım edibdir? Evdə gəlib uşağını döyənlər, məsələn üçün, polislər gəlib döyürlər və yaxud prokurorluqda işə baxmırlar. Bax, Azərbaycan neyinib sizin üçün? Nə edib də Azərbaycan? Hər bir kəs sərbəst bizneslə məşğul olmağa Azərbaycan sənə yardım eləyibmi? Yəni ki, bütün yaxşı maaş almağa Azərbaycan nə eləyib sənin üçün? Çünki sən ayda 1000, 2000, 3000, 5000 maaş ala biləsən. Yəni Azərbaycan sənin üçün nə eləyib də? Yəni neft payından pul veribmi, verməyibmi? Yəni ki, qazdan satılan, yeraltı qızıldan, yeraltı sərvətdən, yerüstü sərvətdən nə eləyib sizin üçün, sənin üçün? Hər bir kəs kim ki baxır buna, bu suala cavab yazsın ki, Azərbaycan həqiqətən ona nəsə eləyibdir. Yəni bunu mən beləsinə deyərdim də, yəni çox sözlər demək olar ha, yəni ki burada. Amma mən belə deyirəm, Azərbaycan nə edib sənin üçün, nə edib ki sən onu həyata keçirdə bilmirsən. İndi isə ikinci sualım belədir. Sən Azərbaycan üçün nə eləmisən? Siz Azərbaycan üçün nə eləmisiniz? Nəyə görə sualı belə qoyuram? Yəni ki, qazilər, bax, sən Azərbaycan üçün nə eləmsən? Yəni, yaxşı yaşamağın üçün, yaxşı, yəni ki, necə deyərlər, maaş almağın üçün və yaxud şəxsən, sənin üçün Azərbaycan da, məsələn, bunun, necə deyərlər, sənə baxılması üçün sən nə eləmsən? Şəhid ailələri. Bax, siz nə eləmisiniz, sən, hər bir şəhid ailəsi, nə eləmisən ki, yəni ki, sən yaxşı yaşaya biləsən? Hansı mücadiləni aparmısan, hansı mübarizəni aparmısan, hansı çağırışı eləmisən? Və yaxud cavanlar, bax, hər bir cavan, nə eləmisən sən ki, həyatında yaxşı yaşaya biləsən? Hərbiçilər, bax, atılmışsınız, qıraqda qalmışsınız. Bax, sizlər, hərbiçilər, nə eləmisiniz ki, yaxşı yaşayasınız? Hansı mübarizəni aparmışsınız? Yəni, bu rejimə qarşı nə eləmisiniz? Nələr etmişsiniz? Məsələn, ki, yaxşı yaşaya biləsiniz də. Bax, hansı mübarizəni aparmışsınız? Bu rejimə qarşı. Hansı səsi səsləndirmişsiniz? Və yaxud, məsələn üçün, qanunların həyata keçməsi üçün, qanunlar şax olsun, qanun düz işləsin. Hansı mücadiləni aparmışsınız? Nə eləmisiniz siz bu Azərbaycan? Çünki Azərbaycan məkandır. Torpaq nə eləməlidir ki? Azərbaycan məkandır. Məsələn, hansınız Elşad kimi öz haqqınız uğrunda mübarizə aparmışsınız? Manav kimi haqqınız uğrunda mücadilə aparmışsınız? Orxan kimi haqqınız uğrunda mücadilə aparın. Nə eləmisiniz siz? Bu Azərbaycan üçün ki, bu qanunlar dəyişilsin, bu rejimi yıxmaq olsun, hər şey ədalətli olsun, hər şey düzgün olsun. Və yaxud 24 saat qabil kimi xalqın uğrunda təmizlənməsi üçün, həyatın düz olması üçün hansı mübarizəni, hansı söhbətlər aparmışsınız? Və nə etmişsiniz ki, siz bu Azərbaycanda hər şey düzgün olsun, öz qaydasında olsun ki, qanunlar işləsin, həqiqətən də yaxşı yaşaya biləsiniz. Bax, nə etmişsiniz siz hər bir Azərbaycanlı Azərbaycanda dəyişiklik eləmək üçün? Nə etmişsiniz? Hansı işləri görmüşsünüz? Açıq deyəyin də, Bakırlarıma da deyirəm buradan. Bax, siz Bakırlar nə eləmisiniz? Nə etmişsiniz ki, Bakıda rahat yaşaya biləsiniz? Sərbəst biznes əldə eləyə biləsiniz, rahat yaşaya biləsiniz, hər şey öz qaydasında olsun. Bütün Azərbaycana aiddir, elə Bakırlara dediyim də.
Yəni nələr etmisiniz ki, həyat yaxşı olsun, həyat rahat olsun. Bu alçaq mındar rejimdən qurtulmaq üçün, Azərbaycanda hər şeyin yaxşı olması üçün nə etmisiniz? Kimə qoşulmusunuz? Hansı mübarizəyə qoşulmusunuz? Hansı mücadiləyə qoşulmusunuz? Yəni səsinizi çıxarta bilmisinizmi? İstir Avropada olsun, istir Amerikada olsun, istir SNG-də olsun, Rusiyada olsun. Hər bir Azərbaycanına aiddir mənim bu sözüm. Nə etmisiniz ki, siz rahat yaşaya biləsiniz və rahat dünyanı gəzib pul xərcləyə biləsiniz və xaliqələr yaradasınız? Hə? Nə etmisiniz? Bax, nə qədər zorlanmalar gedir, nə qədər döyülmələr gedir, türmələr doludur. O türmədə oturan insanlar üçün nələr eləmişsiniz? Siyasi məhbuslar üçün nələr eləmişsiniz? Hansı işləri həyata keçirtmişsiniz? Ona görə də mən görürəm ki, heç nə. Bu sualıma düzgün cavab verməyinizi gözləyirəm sizin və rəylərə baxacam, həqiqətən baxacam. Onun üçün də mən sizin hamınıza deyirəm ki, hər biriniz mübarizəyə hazırlaşmaq üçün dediyim kimi zəncir, yaba, balta, qılınc, silah ala bilən silah, ox, raqatka, fitillər düzəldin. Demişəm, fitillərinizi düzəldin. Yəni ki, nöğüddür, benzindir, yağdır, qaçışdırın bunları. 100-150 qramlıq fitillərdə düzəldin bunları. Nəyə görə düzəldin? Ona görə ki, üstünüzə polis, bu alçaq mındar İlhamın polisi gələndə onlar ancaq alovdan qorxurlar. Onlar ancaq armaturdan, lombdan qorxurlar. Onlar raqatqadan, yəni çuğun dəmirləri sındırın, qısa-qısa eləyin, balaca-balaca və onunla vurun onları. Buna hazırlıq görün. Başa düşürsünüz nə deyirəm sizə? Ona görə siz hər bir şeyə hazır olmalısınız. Yabadan, baltadan nə keçir əlinizə lapatqayacan, balaca lapatqalar var, dəmirdən möhkəm, onacan, zəncirəcən, hər şey sizin gərək əlinizdə olsun ki, siz bu alçaq mındarlara qalib gəlməkdə bizimlə bərabər bir yerdə döyüşəsiz. Onu da deyə bilərsiniz ki, mən Azərbaycan üçün nə isə eləmişəm. Mən döyüşmüşəm, bu rejimi qayıtmaq, məhv etmək üçün ki, Azərbaycanda qanun olsun, Azərbaycanda qanun şah olsun. Yaxşı maaş ala bilim, aləmlə sərbəst gəzə bilim. Polislər istədiyi vaxtda tutub sizi harada istəyirsə döyür də, zorlayır da. Yəni, bu alçaqların, bu rejimi hər şeyə qadirdir. Yəni, buna görə siz mütləq mübarizəyə hazır olmalısınız. Hər biriniz, yəni ruhdan düşməməlisiniz. Bax, mən sizi buna çağırıram, Qabil sizi buna çağırır. Elşad sizin üçün nümunədir, Manafdır, Orxandır, qeyri başqalardır, Mirzəlidir. Yəni, hamısında bir adlarını çəkməyəcəm. Yəni, görürsünüzmü, hamı hazırdır buna, hamı və hazır da olmalısınız. Ruhdan da düşməməlisiniz. Bilin ki, bu rejim Azərbaycan xalqının düşmənidir. Bu rejim soyqırımla məşğuldur. 14-15 yaşında qız uşaqlarını, oğlan uşaqlarını aparıb zorlayırlar, öldürürlər, orqanlarını satırlar. Nə qədər əskərlərin orqanları satılıbdır. Nə qədər tabutlar açılanda görünüb ki, içindən şalban çıxır, daş çıxır, nə çıxır. Yəni, siz bunun şahidisiniz, baxın, görün. Yəni, hansı alçaqlıqları bunlar edirlər. Hər şey həsrətsiz, hər bir şeyə həsrətsiz. Yağa, pendirə, kartoba, makarona vermişlər. Yəni, görürsünüzmü? Sizə heç nə verilmir, heç bir şey. Kasıbçılıq baş alıb gedib Azərbaycanda. Bunun siz şahidisiniz. Ona görə hər biriniz döyüşə, mübarizəyə hazır olmalısınız. Və bizim ətrafımızda birləşin ki, bu rejimi yıxıb məhv edək, tapdalayaq, təmizləyək Azərbaycanı. İstir onun güneyi olsun, istir onun Quzey Azərbaycanı olsun. Hamı hazır olmalıdır. İranda Fars şovinist molla rejimindən, Azərbaycanda da ki, bu erməni dıqası, köpə yolu bir qeyrət İlham Əliyevin komandasından Azərbaycanı təmizləmək lazımdır. Allah əmanəti və ümidvaram ki, bu dediyim sözlərin sualının cavabını özünüz rəylərdə yazarsınız ki, həqiqətən nə gündəyik. Görün, nə gündəyik ki, xəbərimiz yoxdur ki, nə gündəyik. Bax, belədir. Allah əmanəti, Allah əmanəti, Allah əmanəti.